Hindistan'ın Samir Bağırov'u. İlk defa şirdam gemiren Azerbaycanlıyım. Çıktı ben. Rahat olabilir, rahat yaşayabilirsin bundan sonra. Bir şey başa düştüm sen. Salam. Necəsən? Yaxşı. Mən səndən sual verim. Balaca paketlərə niyə pingvin deyirlər? Eşitmişsən də pingvin krokla. Onları niyə pingvin deyirlər? Pingvin də nəsə qoymaq üçün şey alıb da. Ya izahın nədir? Neçə o pingvin deyirlər ona? Necə yəni? Balaca kroklar var da paketlər. Onları deyirlər pingvin krok. Onları niyə pingvin deyirlər? Pingvin. Pingvin ona görə. sonra. Sənə nə elə gəlir? Mənə elə gəlir. Adam var deyir ki, adam deyir ki, var, misal üçün mənə elə gəlir ki, misal falan şey falan deyir. Sənə nə elə gəlir? Mən hər şey elə gəlir. Hər şey elə gəlir. Ori, bey. Öpürəm sən. Qırmızı adam da kim idi? Adın nədir? Dəniz. Dənizi sevənlərin hamısına salam. Salam, əziz dostlar. Şəhərimizin demək olar ki, hər yerində fəaliyyət göstərən Face Studio-nun və Topaz Mərk şirkətinin sponsorluğu ilə Qırmızı Adamın növbəti buraxışını izləyirsiniz. Bu günləri biz yenidən düşmüşük Tarqovdakı adamların canına. Əsas Malakan bağında gələcək günkü çəkilişlərimiz və çəkilişimizi şəhərimizin ən gözəl məkanlarından biri olan Madison Bakı'dan başlayırıq. Madison Bakı'nın səhifəsini də qeyd edəcəm. Madison Bakı'nın ən dadlı yemək və çay setlərində qeyd edəcəm. Sizi hər birinizi hər axşam burada gözləyirəm. Tezi nə ola bilsin ki, şəhərimizin ən belə maraqlı, ən əyləncəli gənclərindən ibarət mafiya oyunlarımız da keçirilsin Madison Bakı'da. Bütün məlumatları burada yerləşdirəcəyik. Qırmızı Adamı Instagram və TikTok platformalarında izləmək üçün bütün linklərimiz aşağıda yerləşdirilir. Bizi YouTube-da izləmək üçün Mikpro şirkət tərəfindən idarə olunur bizim YouTube kanalımız. Onu da aşağıda bu linki görürsünüz. Mütləq daxil olursunuz. Qırmızı Adamın hər bölümünü izləyirsiniz. Qırmızı Adamın Malakan buraxışı gəlir. Dostlar, bilirsiniz ki, Azərbaycana hər gün minlərlə turistlər gəlir, ayrı-ayrı ölkələrdən və bizim cavanlarımız, gənclərimiz onları bizim ölkəmizi göstərirlər. Adınız nədir? Adım Mirzəyar. Mirzəyar, nə buydu? Ad çıxmır sizi Mirzəyar. Adı, qısa ad Mirzə çıxır. Miri, köhnənin nəyisiz? Köhnənin Mirzələriyəm. Əslində, köhnə zamanlardan, yəni insanlar rüskanı yaza bilməyəndə, Mirzələrin yanına gedirdilər, onlar öyrədirdi insanlara. Siz köhnə Mirzəsiz. Mirzə səndə bir sənət olub, Əməl Başlı. Bəli. Mirzə Əməl Başlı sənət olubmuş, hə? Bəli. Bildim, başa düşdüm. Köhnənin nəyisiz? Köhnənin Bakılısı. Hansı kənddənsiz? Məşdağadan. Məşdağalısı, bəli. Bütün Məşdağalılar buradan salamlayırıq, dostlar. İkinizin nə köhnədir? Ürək ağrısı. Bu yaşında nə ürək ağrısı yaşıyorsan? Sevgi məni. Sevirsən? Heç kim. Burada ona nə demək istəyirsən? Başa düşmə. Siz LGBT üzvüsünüz, başa düşmə. LGBT üzvüsünüz, dostunuz nə istəyirsən? Qardaşımdır burası. Qardaş sevgisi. Başa düşdüm. Salam aleyküm, hər vaxtınız xeyir olsun. Salam aleyküm. Necəsiz? Sağ olun. Adınız nədir? Xeyyam. Xeyyam, siz deyəsən bir dəfə Qırmızı Adamda olmuşsunuz. Məni tanıyırsınız? Sizi tanıyıram. Haradan tanıyırsınız? Qırmızı Adam olmamışam. Siz Qırmızı Adam verişində olmuşsunuz. Bir dənə yüngül varı xatırlatın. Amma bir dənə söz deyim. Mən səni aradım, bulamadım. Mən səni axtardım, tapa bilmədim. Baba kimi olmuşam? Qırmızı Adamda. Necə olur ki? Şaxta babadan yeni illə. Bildim. Xeyyə mən, köhnənin nəyisiz? Necə köhnənin nəyisiz? Köhnənin nəyisiz? Adam bak ki, köhnənin qəsidir. Misal üçün də, eşitim sizdə. Siz köhnənin nəyisiz? Köhnənin adamı. Köhnənin şey. Sonra nəyisiz? Bakılıyam da, Bakılı. Bakılısınız yəni? Bilmirdim. Hayla beni seviyorsun. Bunu sen de biliyorsun. Neden beni aramıyorsun? Adı nedir? Salam aleyküm. Salam. Kırmızı Adam'da kimdi konağımız? Adı nedir? Adım Arzu. Arzu benim. Arzular şirin. O Arzu benim. Şirinsiz benim. Arzu kim şirinsiz size yoksa yok? Bilmiyorum. Ali? Bilmiyorum. Köhnenin neyisiz? Köhnənin nəyisiz? Hər adam köhnənin nəyisi sayılır da, siz köhnənin nəyisi sayılırsın? Bilmirəm. Yaxşı fikirləşin zəhmət omuza. Köhnənin... Mən burnumuza balaca tük var, olamam, qopardım bəlim, mən narahat edirəm. Zəhmət omuza, olar? Bilmirəm. Çıxdı mənim. Rahat ola bilər, rahat yaşaya bilərsiniz bundan sonra. You are from India? Yeah. No, deyirəm axı sizə hansı görmüşəm. Beautiful city. Baku is a very beautiful. Yes, Baku beautiful. Very beautiful. How? People are very beautiful. All things are very good. Bir şey başa düşdüm sən.
Very nice place. We will visit again here. Gelsin Baku'muz tarafıyla. Yes, Baku is a very very nice place. Very nice. O yerini başa düşüyorum. Please stay with me. Ağzıbun. Ağzıbun. Üstünden. Üstünüm. Bir tane. Bir tane. Şilla. Şilla. Vuranam. Vuranam. Thank you. Thank you. No kiss? No kiss. I won't kiss you. No kissing. Just no kissing. No kissing. Tamam. Öpüşmeyin arası yoktu. Please say ağzıbun. Ağzıbun. Üstünden. Come again. Ağzıbun. Ağzıbun. Üstünden. Üstünden. Bir tane. Bir tane. Bir tane. Şilla. Şilla. Vurarım. Vurarım. Hindistan'ın Samir Bağırıvı. Okay. Topaz, yes. Let's kiss Topaz. Of course. Oh no, I love Topaz. Everybody should use Topaz. You play football? Use Topaz. Topaz is the best. I love Topaz. Topaz is the best football I ever played with. Yeah. Sen ağzını son gidişle vurarım. Her vaxtınız xeyir olsun. Necəsiz? Çox sağ olun. Siz necəsiz? Sağ olun. Adınız nədir? Asif. Asif müəllim. Köhnən nəyisiz? Köhnən necə nəyi? Köhnən nəyi sayılırsınız? Köhnə adamı. Necə sayılır? Sonra nəyi sayılırsınız? Niyə gülürsünüz ki? Ağsaqqalı. Köhnən nəyisiz sayılırsınız? Demirsiniz ki, var falan. Bilirsiniz kırmızı adamda hansı şirkətdən sponsorluğu ilə müsahibə verirsiniz? Bilmirəm. Faye Studio və Topaz Mert şirkətin sponsorluğu ilə bugünlər kırmızı adamda kimdir qonağımız? Asif Cəfərov. Asif müəllim. Kırmızı adamda bir də maraqlı qonağımız var. Adı nədir? Saşa. Saşka, как дела? Нормально, ты как? Нормально, спасибо. Саша, köhnən nəyi sayılırsan? Nə? Köhnən nəyi sayılırsan, Саша? Köhnən nəyisiz? Qurdu. Sonra nəyisiz köhnəni? Yaxşı adamı. Ori, be. Məlim, köhnən nəyisiz? Köhnən nə ya? Köhnən nəyisiz? Köhnən nəyə hesab olunursuz? Qozası. Sonra? O değil hani koca. O. Ya. O. Ahırda tut koyası olmadı çünkü o bilgilerden söhbet geldi. Kocası mı? Köhne, laf beri köhnelerden söylüyor. Köhnesiz ben. Köhne de yani yaşıma uygun köhneyim. Ha bildim. Salam aleyküm. Her vaxtınız hayır olsun. Selam. Kırmızı adam verişinde ne inirsiniz burada ne gezirsiniz? Hele bile işe gelirim. Arada işleriz ki malum. Sabeski'de. Sabeski'de işleriz ki malum. Markette. Bir de markette değil. Bravo. Bildim, müəllim, köhnənin nəyi sayılırsınız? Necəni köhnə? Köhnən nəyisiz? Köhnənin? Köhnən nəyisiz? Köhnənin sahibi. Necə? Nətər deyim, bilmirəm. Köhnən deyilər, misal köhnən gətirdim. Siz köhnənin nəyi sayılırsınız? Hər şeyin köhnəsi. Yox, siz köhnənin nəyi sayılırsınız? O deyə bilməsin. Amma var da, yəni. Nəsə var? Bildim, bax, üstündən. Ömür hiss edin ki, üzünüzdən yağır o köhnəliyi. İkinizin nə köhnədir? Ürək ağrısı. Nə, bu yaşında nə ürək ağrısı yaşayır sana? Sevgi mən. Sevirsən? Heç yox. Burada ona nə demək istəyirsən? Başa düşmən. Siz LGBT üzvüsünüz, başa düşmən. LGBT üzvüsünüz, dostu sen istiyorsun. Kardeşimdir burası. Kardeş sevgisi. Başa düştüm. İçinizin nə göy nədir? Ən? İçinizin nə göy nədir? İçinizin nə göy? İçinizin yok mənim, içinizin nə göy nədir? Heç günü göy nədir. Niye göy nədir ki içinizin? Maşallah. Her şey yerinde. Araqdan vurursan, her şey yaxşı. Ay, bildim müəllim, yibçən müəllimdir. İçimizi nə göy nədir? Heç. İçimizi nə göy nədir? Heç. Adam var ki, onun üçün soğan göy nədir. Adam var ki, onun üçün müxtəlif məqamlar göy nədir. Sizin içimizi nə göy nədir? Heç bir şey. Başa düşdüm. İçimizi nə göy nədir, Saşa? Mən hiss edirəm ki, sizin içimizi nəsə göy nədir? Nə göy nədir, Saşanın içində göy nədir? Soğan. Sonra sarımsak içinde göy nedir? Sarımsak. Sarımsak bildim. İçimizin ne göy nedir? Hiç. İçimizin ne göy nedir? Adam var ki onun için soğan göy nedir? Sizin içimizin ne göy nedir? Benim içimi hiç ne göy nedir? Baş üstüm. İçimizin ne göy nedir? İçimizi kimse adamın kalbinde degende. İçimizi göy nedir? Beli. Kimdi o adam? İçimizi göy nedir? Adam kimdi böyle? Kalbinde degende isterim şu. İlan içimi o sancam. Sancı bilirsin. İlim ilan elit de. Ben ilan diyeyim. Ne acıp sizi görmemişim ben? 65 emin ben. Ne acıp sizi görmemişim ben ilan diyeyim. Ne der? Ne acıp sizi görmemişim ben ilan diyeyim. Ne görmemişim? Sizi görmemişim. Kimisi ilan diyeyim karşılaşmamış. Balaca paketlere niye pingvin değildir? Balaca paketlere çünkü onlar kulokta da kulokları ya pingvin kulokları değillerdi. Ya onlar hansı hususiyetine göre onlar pingvin değildi balaca kuloklara?
Baltık kloklara. Yani penguin diyorlardı. Onun anında hele spesiyalde kloklar var ki kulüp penguin değiller. Çok güzel izah verdiler. Balacı paketlere niye penguin değilir? Penguinler de balacı olur da yani. Kloklar. Balacı, balacı paketlere niye penguin değilir? Elleri balacı olur ona göre. Bilmiyordu bu tarih cevap ya. Bunun izahı akıllı tapıldı. Balacı paketlere niye penguin değilir? Çünkü onun üzerinde kabak bırakmanda o paketler. Onun üzerinde penguin şekli var idi. İzahı geldi. Dostlar, uşaqlıqdan bize maraqlı ki penguin niye deyirlər o kloklara. Sen demə istehsal olunan günler evvellerde yani. Onun için penguin şekli olur. Bildim. Balacı paketlere niye penguin deyilir? Onu yönelik. Sakaldan gibi. Balacı paketler balacadır. Yani onlar penguin değildir. Düzü. Bəli. Son cevabınızdır. Penguin değiller. Bu cevabı göre ağzı uzun sürmeden şeyle vurabilir miyim yoksa? Niye göre? He o cevabı göre. Çünkü sert cevabı değil. Balacı paketlere niye penguin değildir? Penguin? Balacı paketlere çünkü penguin özü balacadı paketlere de balacadı. Yok balacı paketlere niye penguin değil? Onların adı niye penguindi? Penguin özü balacadı paketlere de balacadı. Bu da ona göredi. Ay sağ olun maşallah müəllim. Balacı paketlere niye penguin değildir? Çünkü balacı boydadır. Sonra? Hala bu balacı boydadır. Profesyon. Balacı... Balacı paketlere niye penguin değildir? Penguin değildir. Balacı paketlere niye penguin değildir? Penguin ile özü de balacalı da onun göre. Ya Allah, bu da bir balacalığından sayısı penguin demeliyim. Yakın ki ona göre. Yakından görmüşsün penguin demeliyim. Yok yakından görmüyorum. Balacalı penguin. Onu da görmüşüm. Başa düştüm. Dostlar demeli Azerbaycan'da çok meşhur bir şey yayılıb. Hala adını çekmirəm. Onu ben müsahibimizi göstereceğim. Hiç vaxt yemeyeyim. Ama onun izahını verməlidir. Deməli İzmir Kokoreç Baku'dan xüsusi bir hediyemiz gəlib bizim. Adınız neydi bir adayın? Rauf. Rauf. Özü çağırdın da bunu. Dişləməz. Yok ola bir seni dişlədi. O dişləməyici ama siz dişləyəcəksiniz onu. Bak. Baxın. Zəhmət olun satır olun. 1, 2, 3. Dışarıdan. Oha! Baba ben sana bir daha soru soruşum. Baba bu niye bu şirdan niye bu formada olur? Şirdan niye bu formada olur? Penguinler neden sevildi? Penguinler yattan çıkardı. Şirdan niye bu formada olur? Zahmet olmaz. Yakin hamur şirdan yemişsiniz. Bu şirdan... Şirin neyin okşuyor? Ayağına. Şirin ayağını. Şirin ayağını yemişsiniz. Yok. Yiyeceğiz şirin ayağını. İzmir Kakariç Baku'ya buradan teşekkürlerimizi bildirmek istiyoruz. Bir tane profesör, bütün şirdan sevenler yakın otursun zahmet olmasa. Şirdan niye bu formadadır? Bunun izahını verin de zahmet olmasa. Bir. Şirdan... Ne yokşadır Sümiyet onu? Bəli. Ne yokşadır Sümiyet onu? Buda. Bəli. Buda. Neyin bududan? KFC'nin budusu. KFC'nin budusu. Bəli. Sonra ne yokşadırsınız? Dikkatle zahmet olmasa. Ördeğe böyle, utkaya. Zahmet olmasa, bir gün gibi var dişteydi şimdi. Açılıp İzmir Kakareç Baku'dan sizin için hususi hediye. Buyurun. Sağ olun. Ne başınız için değil? Benim... Adamlar diyorlar ki o falan şey senin başın için değil. Sizin başınız için ne değil? Benim başım için öyle işler var ki, ben girişmiyorumsa o benim başım için değil. Oli bey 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 bey. Benim başım için. Ne başınız için değil? Ne başım için değil? Ne başınız için değil? Adam bak ki nesi onun başı için değil. Sizin başınız için ne değil? Sağolam. Xətəbava. Sonra ne başınız için değil Zahmet Olmuz? Xətəbava. Yok ya adam bak ki nesi deyir, deyir ki o benim başım için değil, onu eləyə bilmərəm. Sizin başınız için ne değil? Məsəl üçün daş taşımaq. Başınız için değil? Yok. Bildim. Ne başınız için değil? Necə? Ne başınız için değil? Ben siz kimse gözlüyorsunuz yoksa gözünüz yol çekir. Ben kimse fikirleşirsiniz siz. Gönlüm. Nasıl oldu? Ben sevginiz nakam çıkıp benim. Hayır, hayır. Niye gözünüz yol çekir? En yere bakırsınız. Ay Allah. Ne başımız için değil? Ne başım için değil? Şükür Allah'a her şey başım içindir. Her şey bazarsın, her şeyin altından çıkırsın. Her şey. Anladım. Ne başımız için değil? Ne başım için değil? Harca gitmem. Niye?
Başım üçün deyim. Yox, əmin deyil sözünüzə. Pul yoxdur ona görə. Olacaq inşallah. Saşı, bunun üçün nə eləmək lazımdır? İşləmək lazımdır. İşləmək lazımdır. Sizə nə elə gəlir? Mənə elə gəlir ki, bu dünya yalan dünyadır. Obi meme, obi meme, obi meme. Çox sağ olun, minnətdaram. Sizə turist gəzirməklərinizdə uğurlar arzulayıram. Amma turistlərin hansısa özünü Azərbaycanda yaxşı aparmasa, dördünün dağınızın üstündə bir dənə şillə vurur. Siz yaxşı? Bəli. Növbət sualım. Sizə nə elə gəlir? Necə yəni mənə nə gəlir? Çox sağ olun. Sizə nə elə gəlir? Mənə nə elə gəlir? Çox qəribə sualdır mənə. Nə elə gəlir? Hələ bir şey, misal üçün, bir cür gəlirdi. Sizə nə elə gəlir? Nə dediyim, necə? Nə gəlir? Mənə elə gəlir ki, hər şey yaxşı olar. Hələ ki, görək də. Arz mənim idi. Sizə nə elə gəlir, Saşı? Nə elə gəlir? Nəmək şey belə gəlir. Nəmək şey elə gəlir. Saşadan qırmızı adam bütün zəyicilərə nə deməyir burdan məli? Saaaaaaam. Çox sağ ol. Sizə nə elə gəlir? Nə elə gəlir? Mənə elə gəlir ki, suallarınız çoxdur. Və sizə hədiyəmiz var. İzmir Kakareç Bakudan dostlar. Maraqlı bir dənə biri sizdə nə göstərəcəm mən Xəyyam kişiyə? Xəyyam kişi, özünüz bu kloku açın. Aç. Adı, Murat'ım. Zəhmət olmasa bunu, bu paketi özünüz qablaşdırmanı açın. Sizcə bu nədir? Baxdım. Sizcə bu nədir? Bu. Salam. Bu nə işə yeməkdir, amma bilmirəm. Amma nəyə oxşadırsınız siz bunu? Toyuğa oxşayır, amma deyirlər ki, o türklərdə bir dənə yemək var, siz də mənə bağışlayın. Toyuq tatlığına deyirlər. Oxşur ona. Qoyunun şeyinə. Nə vaxtda yemişsin? Yox, yox, yeməmişəm. Amma vaxtdan ki, qabizli vaxtı ilə qəşən düzəldirdi onu. Amma bu bir... Amma nə oxşur sizcə bu? Bilmirəm. Onu tesir görürsünüz siz. Bütün gün gözünüzün qabağındadır. Bütün gün gözünüzün qabağındadır. Bütün gün oyunu üzgöz olursunuz, görürsünüz onu. Nə oxşur bu? Adı bildim də, yəni... Bax, bunun adı şirdandır. Sizin də balaca şiriniz var. Onlar bir-birini oxşuyurlar mənim. İki dən şiriniz bir-birini oxşuyurlar. İzmir Kakareç Bakuya təşəkkürünüzü bildirmək istəyirik. Bir dən dişini edəm, tam bundan. Oley! Lay aparırlar, lay. Dişliyəm deyəndə ki, dişliyəm. Dişim yox. Gəmirin onda, məlim. Həm?